olmaz belə qamət, olmaz belə surət. Hər kim ki görür bəsləyir o üstünə rəğbət. Mənim köylüm qan eyləm sən ey gözəl afər. Mənim köylüm qan eyləm sən ey gözəl afər. Xoş tamaşaçılarımız, əziz dinləyicilərimiz, xoş gördünüz hər biriniz. Vaxtınız xeyirli, gününüz aydın olsun. Doğrudan da belə gözəl, dəyərli musiqi ilə təmasda olanda bir daha düşünürsən və bir daha özünü özünə o fikri təlqin edirsən ki, doğrudan da musiqidir, poeziyadır, könül dünyasından doğan pıçıltılardır, könül ovqatından doğan duyğulardır, insan havasıdır, suyudur, atmosferidir, yəqin ki, zəka aşığıdır. Könül dünyamız özü görünür elə səsdən və sözdən, musiqidən və sözdən ibarətdir. Könül dünyamızın əsas sahibləri bunlardır. Sabir Məhəm, deyəsən son vaxtlar bir balaca poeziyadan uzaqlaşıb nəsrə daha çox üstünlük veririk. Allah bizə imkan verirdi, ömrümüzü tövrüylə seçdiyimiz sənətə həsr edirdik. Yəni, doğrudan bir yazıcı ömrü yaşayırdıq. Amma o mümkün deyil. Mən indi başa düşürəm, ömrümün bu vaxtında başa düşürəm ki, niyə görə bizim klassiklərimiz, böyüklərimiz tərk-i dünya olublar? Yəni, ona görə yox ki, onlar həyatı sevmirdilər filan. Amma onlar görürdülər ki, ya həyatı sevməlisən bu həyatın əyləncələrini, həyatın şirinliklərini, ya da o şirinlikləri bütövlüklə öz əsərlərinə gətirməlisən. Poeziya bugün, ədəbiyyat, Sabir müəllim, musiqi, Ağaddaş müəllim bu dünyanı xilas edə bilir soruşum, yoxsa bilər soruşum? Musiqi ilə ədəbiyyat bir yerdə bu dünyanın ruhudur. Mən həmişə deyirəm ki, şeir ruh abidəsidir. Füzuli deyir ki, tam misralar bəlkə yadımda deyil, deyir ki, dəst busa həsrət qalsam dostlar, yəni bir sevgilimin əlini öpməyə həsrət qalsam dostlar, torpağımdan küzə yaradın, verin ondan yarə su. Mənim torpağımdan bir küzə düzəldin, ondan yarə. Bu xəyyam deyir, məhsəti deyir, dün çarşı küzəmi daşlara saldım, sərpoşdum, bilmədim, əlimdən saldım. Küzə dilə gəlib dedi ki, mən də sənin kimi idim, bu günə qaldım. Yəni, insandım, torpağa çevrildim. Əli Qabahit rəhmətli deyir ki, musiqi nəşəsi min sevgili canına dəyər. Əsəri, nalı, iney, Arif üçün cana dəyər. Yurdumun hər qızı mələk kimi, hər qızın yanında iqid aslan. Dünyaya, cahana yayılsın bu səz, oxusun bu ellər qəlbində həvəz. Qoy yenə oynasın damarlarda qan, qoy səsin ucasın can Azərbaycan. Mətbuat bir milləti millət eləyən vasitədir. Vaxtı üçün deyirdilər ki, mətbuat milləti millət eləyir, Zərdabi dövründən. Amma indi bizim mətbuatımızın bir çox mətbuat orqanı milləti millətdən çıxarır, millətin tərbiyəsini əlindən alır, milliyyətin formalaşmış əxlaq qanunlarını pozur, insanın ailəsinə nüfuz eləməyə, insanın iç duyğulu, insanın, yəni yazılan gənclərimiz onu oxuyanda ancaq tərbiyəsiz şeylər öyrənirlər. Bakıda bu qədər Rus yaşayır, ömürləri boyu burada yaşayırlar. Bir dənə Rus uşağını tapıb bu Azərbaycanda bir Azərbaycan məktəbinə geçsin. Biri də bunların bizi hörmət eləsin. Burada yaşayır, burada yaşayacaq. Biz hansı köləlik ruhudur ki, bir anadan olan ki, Rus məktəbinin vəziyyəti yaxşıdır. Rus məktəbinin, ona görə Rus məktəbləri yaxşıdır ki,
Sovet dövründə böyüklər uşaqlarını Rus məktəbinə verirdilər və o məktəblərə daha yaxşı baxırdılar. Daha yaxşı təmir edirdilər. O məktəblərin daha yaxşı təminatı da yaxşı idi. İndi şükür bütün məktəblərimiz yaxşıdır. Hamısı yaxşıdır. Azərbaycanın ən uzaq kəndlərində də gözəl məktəblərimiz var. Bu girirsən bir Rus məktəbinin bir sinifinə 30 uşağın 27-si Azərbaycanlıdır, 3 nəfər başqa millət var. 3 nəfərə görə bu 27 uşaq niyə bədbəxt olmalıdır? Ana dilimizə ümumiyyətlə bir dövrlər var idi etinasızlıq. Bu da sizi çox narahat edirdi. Bu sizin publisistik yazılarınızda da kifayət qədər yer alıb bu mövzu. Mən Azərbaycan dil qurumu yaratmışam 2006-cı ildə. Və ümumiyyətlə, Rus bölümünü heç qəbul etmirsiniz. 8 ildir onu... Bu mövzu ilə bağlı sizin kəskin, belə deyirəm, bıçaqdan da iti kəsən yazılarınız var. Mən hesab edirəm, 4 dil Azərbaycan cəmiyyətində, yəni... Yaxşı olar bilmək, yəni fars dilini bilirsən, biraz İranın yarısı bizim xalqımızdır. Ərəbi bilmək lazımdır, klassik ədəbiyyat və bir 20-dən çox ərəb dövləti var, müsəlmanı orayla bağlı olmaq lazımdır. İngilis, Rus, Ruslardan qonşu, əhali 1-3 milyon Azərbaycanlı yaşayır orada. İngilis də beynəlxalq dildir. Nə olar? Yar məni bircə dəfə yad eləsin Bu sınır könlümü aləmdə də xuşad eləsin Eyləsin gül yanağından mənə bir bu sənətə Varlığım borcu bunu yağır Yoxsuna imdad eləsin ömrəm Neçə müddət diləsirəm onun Zülfümdə Neçə müddət diləsirəm onun Sonsuz ama bile binden mene versin dirilim Sonsuz ama bile binden mene versin dirilim Koya da Hızrı kimi dehride bir ad eləsin Çoxları həvəs eylər gəzələ, hər kəsin karı deyil ki, gəzəli cad eləsin. Gölə, göldə soyu dəyər sənə göl.
Qardaş mənim, burada minnətdarıq edirik. Bizə yeni qoşulan əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bir daha xoş gördük sizin hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Könül dünyamız, könül dünyanıza pərvazlanmaqdadır. Sözü ilə, söhbəti ilə, poeziyası ilə, dəyərli fikirləri ilə və bir-birinə maraqlı musiqi nömrələri ilə. Ağaddaş Ağar Yusufqomuzun xalq artisti gözəl səsin, ürəyimizə məlhəm gətirən səsin, nəfəsini dinlədik və xalq şairi, yazışı, nasir, dramaturq, millət vəkili Sabir Rüstəm xanın təbirincə desək, deyir, baxdım, gözündə boğuldum, dindin sözündə boğuldum, baş vurmadım dərinə, suyun üzündə boğuldum. Maraqlı fikirdir, təşbihdir. Sabir müəllim, gəl deyirəm biraz ədəbiyyata. Biraz yox, ədəbiyyata gələk. Olar mı? Mümkündür mü? Sizin bizim yaxından uzaqdan, doğrudan doğmadan bələd olduğumuz ədəbiyyata. Biz az öncə Azərbaycan, Çağdaş Azərbaycan gəncliyindən danışdıq. Amma bu məqama toxunmaq istəyirəm. Çağdaş Azərbaycan gəncliyin hansı ədəbi nümunələrə bugün tərbiyə etmək fikrindəsiz, düşüncəsindəsiz? Təklifiniz? Bu tərbiyənin kökündə Azərbaycan ədəbiyyatı dayanmalıdır. Hı-hı. Azərbaycan ədəbiyyatı, Azərbaycan türkçəsində yaranan Dədə Qorquddan başlamış, üzübəri öz ədəbiyyatımız, hətta öz dilimizdə yazılmayan, amma bizim şairlərimizin yazdığı ədəbiyyat, ilk növbədə bu öyrədilməlidir. Çünki bax, bizim uzun müddət Kanadada yaşayan bir Güney Azərbaycanlı şairimiz bura gəlmişdi, doktor Bərahəni, Rıza Bərahəni. O deyir ki, mən Cənubi Amerika ədəbiyyatı ilə tanışam, Amerika və çoxu ilə azad müəlliflərlə görüşmüşəm dəfələrlə, Borges ilə yaxınlığım olub, başqaları ilə. Sonra bilirəm, hətta Pen Klubun sədri olmuşdu bir müddət orada. Amma deyir, mənim gözümdə dünyada Nizaminin 7 gözəlindən yuxarıda bir əsər yoxdur. Sistemi ilə, quruluşu ilə, kosmos, yer, folk, keçmiş, gələcək, rənglər, ondan sonra dünyanın müxtəlif xalqları, savaş, bütün hər şey oradadır.